Bismillahirrahmanirrahim. Elhamdülillahi və səllatu və səlamu alə mələ-nəbiyyi və alə ma ba'd. Assalamu alaykum və rahmetullah və bərəkətuh. Biz keçə məclisdə buyurduq ki, Allah risk məsələsindən, ruzi məsələsindən danışdıq və bərəkət məsələsindən danışdıq. Və təbii ki, ə, bu məsələlər insanın həyatında mühümdür, xüsusən müsəlmanın. Çünki ə, insan ruzunu necə qazanır? Qazanır ki, ondan xeyir görsün. Zərrə yo. Çürürüsə hərdən görürsən ki, rozu mal məsələn, sənin xeyri və o zərər və istəyir. Ola bilərsənə zərər verməsini də görürsən ki, aləvə zərər vurur. Ona görə hər bir işdə ümumiyyətlə hər bir işdə bərəkət mühümdür. Bərəkət nədir? Bərəkət yəni xeyir. Xeyir. Həm rozu, həm bərəkət Allah təala əlindədir. Allah təala verir. Ona görə yəni İbn Abbas necə buyurur? Məsələn, hər bir şeydə bərəkətə ehtiyacı var. Bərəkətə ehtiyacı var. Ona görə bərəkət az malda olanda bərəkət olsa orada onun faydası çox olur. Amma bərəkət olmayan malda çox olsa da onun faydası az olur. Əksinə nəzərləri çox olur. Və bunu da necə nail olmaq olar? Biz keçən dəfə dedik. Biz keçən dəfə dedik Allahdan qorxmaq, onun əmrlərinə tabe olmaq, dua, ibadət, şükür, Allahı həmd eləməy, daima şükür eləməy. Qohumluq əlaqələri, hətta o cür e, belə məsələlər, incə məsələlər görəsən insanın ruhusuna, bərəkətinə təsir eləyir. Və təbii ki, əsasda dua. Əsasda dua, çünki Hər şey Allah Taala əlindədir və hər şeyi verən odur. Əgər elədirsə ondan istəmək lazımdır. Hətta kiminsə əli ilə sənə nəsi gəlir, Allah da onu göndərəndə, Allah verir ona. Allah verir, sənə versinlər. Ona görə daima düzdür biz odu deyöl biz səbəbləri tərk edib sırf yapışaq Allahın ipindən, dinindən və salam heç nə eləmir, yox. Biz səbəbləri tutacağıq, amma biləcəyi ki, əsas nədir? Əsas Allahdır. Əsas verdə Allahdır, yönəldən Allahdır. Ey bax bu etiqadlı olmalıyıq. Bu fikir bu cür baxışımız olmalıdır. Hətta düzgün olsun. Düzgün baxış olanda, düzgün fikir olanda, düzgün tərəfə addımlayanda elhamdullah bərəkətin, bərəkətə nail olmaq, ruziə və bərəkətə nail olmaq səbəblərindən biridir. Və bu qədər. Allah subhan təala bizə işi faydalıdan etsin. Assalamu aleykum, rahmetullah və bərəkəti.